Vaqif Cavadov. Cavadov topu saxlayır və indi sağ cinaha ötürmə edir. Əfran İsmailov zərbə edə bilər. Əfran İsmailov və qapçı Diego Costa. Costa komandasını qoldan xilas edir. Oyunda ilk təhlükəli vəziyyət Qarabağ futbolçularından gəldi. Təkrarı bir daha izləyək. Oyuna daxil etdi Amit Quluzadə. Cruz qapı qarşı törülür top. Dodo və gol! Luis Paulo Hilario Qəbələli hesabda irəli çıxarır. Görüşün 33-cü dəqiqəsində. Qurular hücumu qolla tamamladı Braziliyalı oyunçu və komandasını hesabda irəli çıxarır. Çox vacib görüşdə. Qaraqarayev. Qarayevdən cərbə meydana ötürmə. Əfran İsmailov və onun qarşısı alınır. Vaqif Cavadov. Hücum davam edir Muharrem. Vüqar Nadirov. Nadirov və gol! Vüqar Nadirov hesabı bərabərləşdirir əziz tamaşaçılar. Qarabağ 1, Qəbələ 1. Qarabağ istədiyi qolu vura bildi. Bundan sonra isə mübarizə daha da maraqlı olacaq. Bunu əminliklə söyləmək olar. Vüqar Nadirov qüvvətli zərbə ilə hesabı bərabərləşdirir Qəbələ şəhər stadionunda. Qarabağ azarkeş ayağa qalxır və görək yeni komandasında son dəqiqələrdən elə yadda qalacaq. Amit Quluzadədən zərbə dəqiq alınmır. Pulha qapı qarşı götürmə. Top qapıdan keçsə də qol qeydə alınmış. Oyundan kənar vəziyyət var idi və komandanın vurduğu bu qol qeydə alınmadı. Pulhaq oyundan kənar vəziyyətdir. Bəli, bəli, tam açıq bir şəkildə oyundan kənar vəziyyətdir. Ancaq son olaraq top Qarabağ komandasının futbolçusuna da toxunmuşdu. Buna baxmayaraq ötürmə edilən anda ümumiyyətlə Pulhaq irəlidə idi.